Belə, əziz tamaşaçılar, evinizin qonaqları, deyəli, bizi bəzən belə adlandırırsınız. Bugünlərin biz elə qonaq evlərindən danışacaq. Düzdür, televiziya elədir ki, hər biriniz könüllü olaraq bizi evinizə qonaq edirsiniz. Amma bugünlərin bir çox insanın könlündə var ki, istirahətə getsin rayına, kəndinə gəlsin və qohum əqrəbaya haradasa əziyyət verməsin deyə mütləq şəkildə ya otel axtarır, ya qonaq evi. Qonaq evləri çox təəssüf ki, bugün Azərbaycanda barmaqla sayılası qədərdir. Gəlin açıqlaşın. Barmaqla sayılası qədər. Hətta dünən mən deməli, müxtəlif bu telefon kitabçalarına baxdım və qonaq evi axtardım. Və cəmi dostlar, mən istəyirəm ki, bir 14 dənə qonaq evi. Yəni, Azərbaycan üçün əslində bu balaca bir rəqəmdir. Çünki turizm inkişaf etməkdədir. Azərbaycana ildən ilə öz yerli vətəndaşlarımız da bölgələrimizdə turist kimi tuturlar və xaricdən gələnlər də var. Və artıq bölgələrdə, kəndlərdə qonaq evləri başlayıb tikilməyə. Və yeni bir layihə başlanıb. Əslində burada əsas məqsəd həm kəndliyə dəstək olmaqdır, həm də ki, bölgələrə üst tutan insanlar, otellərin qiyməti bəllidir, digər kirayə evlərin qiyməti də ildən ilə artmaqdadır və burada bir boşluq var. Aidiyyəti qurumlar çalışırlar ki, məhz qonaq evləri ilə bölgələrdəki qiymətləri optimallaşdırsınlar. Vəziyyət necədir, məhz bu məsələni araşdırmışıq. Və bu qonaq evlərində qalacaq qonaqlar əslində nə qədər təxminən məbləğ ödəyəcəklər? Bax, bunun özü də önəmlidir. Gəlin tam təfərrüatı ilə reportajımızdan öyrənək. Təlimlər keçirilir, avadanlıqlarla təmin olunur və qonaq evləri təşkil edilir. Kəndlərdə sahibkarlığın və özünü məşğulluğun inkişafı layihəsi çərçivəsində yeni sahibkarlıq subyektləri yaradılır. Belə ki, bəzi rayonlarda yerli və xarici turistlərə xidmət edən kənd qonaq evləri fəaliyyət göstərəcək. Qonaq evləri turizm potensialı yüksək olan Xaçmaz, Şəki, Zaqatala, Qax, Lənkəran, Astara və Lerik rayonlarında təşkil olunacaq. Dövlət Məşğulluq Agentliyinin Departament Müdürü Hacı Əliyev bildirir ki, layihədə ilkin olaraq 50 sahibkarlıq subyektinin yaradılması nəzərdə tutulur. Bu, eyni zamanda işsiz və iş axtaran şəxslərin sahibkarlığa cəlb olunmasına köməkdir. Yəni, bu bölgələrdəki kəndlərin sakinləri öz evlərini oraya gələn turistlərə icarə verib, gəlir əldə edə bilərlər. Biz növbəti illərdə bu il və ötən il icra etdiyimiz rayonlarda da bu layihənin əhatə dairəsini genişləndirə bilərik və Dövlət Turizm Agentliyi ilə birlikdə turizm potensialı olan digər şəhər və rayonlarda bu layihəyə qatıb daha geniş miqyasda əhatəsini həyata keçirə bilərik. Yaradılan qonaq evləri ümumiyyətlə yerli və xarici turistlərə xidmət edir. Bunlar, belə deyək, mini otel, mini qonaqlama xidmətlərini yerinə yetirir. Həmin turistlər orada qalır, orada müəyyən gecələmə xidmətləri verilir, qida xidmətləri və s. Layihədən yararlananlardan biri də Lənkəran sakini Fikrət Zeynalovdur. O deyir ki, qonaqları həm qalmaq üçün yer, həm də qidalanma ilə təmin edir. Xarici qonaqlarımız da olur, yerli qonaqlarımız da olur. Əksərən yerli qonaqlardan biz qəbul eləmişik, yola salmışıq, xidmət göstərmişik. Qiymətlər bizdə günlük qiymətlərdir. Bir gün, məsələn, 30 manatdan başlayaraq 50 manata qədər bizdə olan qiymətlərdir. Digər yerlərdə ola bilsin, fərqli olsun. Süd məhsulları. Qatıq, ayran, şor, yağından qonaqlara təklif edirik. Əkdiyimiz bağçadan pomidor, xiyar, tərəvəz bitkiləri təklif edirik. Meyvələrdən təklif edirik qonaqlara. Quba sakini Təranə Rəhimova bildirir ki, qiymətlər turistlərin maddi imkanlarından, xidmətlər isə zövqlərindən asılı olaraq dəyişir. 40 manat, 50 manat, 60, 70, baxır, durumundan asılıdır. Müraciət eləyənlər olur, gəlirlər, alırlar 3 gün, 4 gün. Həftənə, aynan istəyən də olur. Səhər yemək üçün kənd məhsulları istəyirlər. Süd, qaymaq, yumurta, bal, dendir, yəni onların zövqünə görə. Qeyd edək ki, layihəyə seçilən namizədlər əvvəlcə turizm xidmət sahələri üzrə təlimlərə cəlb olunurlar. Həmçinin qonaq evləri kimi fəaliyyət göstərəcək turizm obyektlərində təmir bərpa işləri aparılır. Son mərhələdə isə onlara qonaq evləri üçün lazım olan avadanlıqlar verilir. Lalə Paşayeva, Elvin Əkbərov, Emin Kərimov, Ramil İbrahimov, Xəbər Ertəsi.